Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Türkiyədə ailə faciəsi yaşanıb. Milyaz haberlərlə istinadla bildirir ki, balayı üçün Kapadokiyaya gedən təzə gəlin Nazlı Can Göksu hoteldə keçinib. İyun ayının 1-də Sivasda ailə quran cütlük balayı üçün Kapadokiyaya gediblər. Balayının ikinci günündə gəlinin anidən halı pisləşib. Təcili olaraq xəstəxanaya çatdırılan qadının həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı cinayət işi açılıb, araşdırma aparılıb. Autopsiya nəticəsində məlum olub ki, qadın ürək tutma səbəbindən dünyasını dəyişib.